12 dekabr Heydər Əliyevin anım günüdür. Dekabrın 12-sində müasir, müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümumi milli lideri Heydər Əliyevin vəfatının 18-ci il dönümü tamam olur. Heydər Əliyevin əbədiyyətə qovuşduğu 12 dekabr onun anım günü olaraq dərin ehtiramla qeyd edilir. 1923-cü ildə sadə, zəhmətkeş bir Azərbaycanlı ailəsində dünyaya göz açan, min cür maneələrdən keçərək, sesləri kimi nəhəng bir dövlətin rəhbərlərindən biri səviyyəsinə ucalan Heydər Əliyev Azərbaycan tarixinə qurtuluş mübarizəsinin qalibi kimi daxil olmuşdur. 1993-cü ilin yayında, müstəqilliyin ikinci ilində Azərbaycanın taleyin ümidinə qaldığı bir vaxtda xalq özünün və ölkənin gələcəyini Heydər Əliyevə etibar etdi. Ulu öndər, zəngin, siyasi və dövlətçilik təcrübəsi, sarsılmaz qətiyyəti, yenilməz iradəsi sayəsində ölkəni, xalqı, gənc müstəqil dövləti labüd fəlakətdən qurtardı. Azərbaycan xalqı dahi oğlunun bu xidmətini heç vaxt unutmur. Heydər Əliyev həmişə insanlar arasında öz doğma xalqı ilə birlikdə olmuş, bütün mənalı ömrünü vətəninə, xalqına, millətinə sədaqətlə xidmətdə görmüşdür.